kanalımıza abone olmayı ve paylaşmayı unutmayın ki her haberi bizden alasınız. Manas Arunat Kermanoğlu, Azərbaycan Vətən Müharibəsi Veteranlar Birliyinin sədrinin salahiyyətli nümayəndəsi, Mingəçevir Şəhər Şöbəsinin sədriyəm. Mən keçən dəfə çıxışımda müharibə iştirakçılarından əlaqədar Prezidentimiz İlham Əliyev Ali Başkomandana da xahiş eləmişəm, yəni Milli Məclisin deputatlarına da xahiş eləmişəm ki, bizim müharibədə iştirak edib gələn müharibə veteranları, belə deyək də, müharibə iştirakçılarına ıstasun verilməsinə əlaqədar mən dəfələrlə xahiş eləmişəm. Bugün də xahiş edirəm, ölkə başçısı Cənab Prezident İlham Əliyev bizim Ali Başkomandadan xahiş edirəm ki, lazımlı olan qurumlara göstəriş versin, sərəncam verəsiniz ki, bu müharibə iştirakçılarının statusu verilsin. Çünki bu müharibə iştirakçılarının statusu verilməsini bizim bu təşkilata axışıb gəlirlər, bu təşkilata üzv olurlar ki, biz də bu təşkilatın üzv oluruq, biz də müharibə iştirakçıyıq, siz də müharibə iştirakçısınız. Biz bu təşkilatda birləşmək istəyirik, xahiş edirik, bizi də bu təşkilata üzv qəbul edin və biz də onları bu təşkilata üzv qəbul edirik. Və onların hələ ki, statusu verilməyib. Mən xahiş edirəm, ölkə başçısından, Cənab Prezident Ali Başkomandan xahiş edirəm ki, bu döyüşüb gələn, bu qələbə ilə gələn bu bizim müharibə iştirakçılarının bu statusun verilməsinə aidiyyatı orqanlara göstəriş edirik. Mən xahiş edirəm ki, onların həqiqətən statusu verilmək lazımdır. Onların heç bir əksəriyyəti işləmirlər, onların gəliri yoxdur heç bir yerdən. Heç olmasa bunların bu prezident təqaüdünə bir 80 manatını gələcəkdə bu qalxacaq, bu pulları heç olmasa özləri üçün, sosial problemlər üçün istifadə eləsinlər. Yəni mən hər bir aidiyyatı orqanlardan xahiş edirəm ki, bu insanlara, bu müharibə iştirakçılarına kömək eləmək lazımdır. Bizim əlimizdən nə gəlirsə, biz köməkliyə edirik, eləyəcəyik də bu müharibə iştirakçılarına. Yəni, Veteranlar Birliyinin sədri Furu Rıza Qulayevə böyük hörmətim, böyük təşəkkür edirəm ki, Azərbaycan Vətən Müharibəsi Veteranlar Birliyinin Respublikanın sədridir. Mən onun səlahiyyətli nümayəndəsiyəm. Bəli, Fuzuli müəllim bu təşkilatdan ötəri həqiqətən çox böyük işlər görüb. İslam müəllim onun müavini, İslam müəllim böyük işlər görüb. Xaqani müəllim mətbuat xidmətinin rəisi bir veteranlar birinin böyük işlər görüb və bu günləri onların bizə dəstək olmasına əlaqədar biz rayon sədrləri bu təşkilatları qurmuşuq və veteranların problemlərinə məşğuluq və məşğulluq olacaq. 93-94-cü ilin müharibə iştirakçıları hamısı burada cəmləşib, veteranlar birində cəmləşib və bu təzə gələn müharibə iştirakçıları da bu təşkilata gəlirlər ki, bizim təşkilat budur və biz də bu təşkilata üzv olmaq istəyirik. Mən yenə də ki, bizim hansısa bir problemimiz olanda biz Respublika sədrinə, Fuzuli Rıza Qulayevə çıxırıq, sədrimizə çıxırıq. Allah uzağını sağ eləsin ki, o həqiqətən hər bir veterana, hər bir Qarabağlarına böyük dəstək olur, köməklər göstərir. Hansı problemlər varsa o problemlərin 100%-ini deməsək də bir 80%-ini nail olur. Yenə Fuzuli müəllim, Allah sizə dəyməsin, Allah sizin canınızı sağ eləsin ki, biz də sizin göstərişinizi yerlərdə, rayonlarda verdiyiniz göstərişləri yerinə yetirin. Hər bir müharibə iştirakçısından xahiş edirəm ki, siz bu təşkilata üzv olandan sonra birə deyərlər, sizi hansısa bir qüvvələr, hansısa bir ünsür qüvvələr sizi harasa bir yerə cəlb edərsə, xahiş edirəm, getməyin. Sizin özünüzün təşkilatın rəhbərliyi var, rəhbərliyi ilə məsləhətləşin. Çünki bu günləri böyük bir qüvvə, 70 minlə çox Qarabağ müharibə iştirakçısı prezidentimizin ətrafındadır və prezidentimizin verdiyi fərmanları, verdiyi göstərişləri yerinə yetirir. Və biz də bu günləri Respublika prezidentimizin ətrafındayıq, onun gördüyü işlər, onun bu Respublikaya, bu vətəndaşlara, bu xalqa göstərdiyi dəstəkləri biz görürük və biz onu alqışlayırıq ki, bəli, bu günləri bizim Ali Başkomandan İlham Əliyev həqiqətən də Azərbaycanın sisəklənməsi üçün, Azərbaycanın gələcəyi üçün, Azərbaycanın vətəndaşları üçün gecə gündüz çalışır ki, yüzlərlər yaxşı olsun, sosial problemləri həll olsun Respublikada. Bu günləri bəli, bizdə məmurlar var, hansı ki, prezidentin verdiyi fərmanları icra eləmirlər. O məmurlar da gələcəkdə biz hamısının bir-bir adını çəkəcəyik
Ve o memurlar bize, bizim veteranlar birliğine karşı çok agresif hareketler edirlər, bize karşı tercihler edirlər, bize karşı istiyorlar ki bizi parçalasınlar, biz parçalanar, her bir tarafta istediğini bu resimlerde kime ne lazımdır onu eləsin. Biz de onları heç vaxtı koymuruq parçalanmalı, biz onların hamısını bir yerde prezidentin etrafında biz birleşmişik. Biz, yani deməyimiz odur ki, bizdə işləməyən müharibə iştirakçıları var, hansı ki təzə gələn müharibə iştirakçılarına, gələcəkdə biz onlara indi şəhər rəhbəri, İcra Hakimiyyəti İlham İsmailovla yəqin ki görüşəcəyik, onların iş problemlərini qaldıracağıq. Allah İlham İsmailov da zanı səhərləsin ki, bizim müharibə iştirakçısıdır və o bizi, o odun alovundan çıxıb, o da bu döyüşdə olub, bilir ki müharibədə müharibə iştirakçısı nə olan şeydir. Çox məmurlar bunu başa düşmürlər, elə öz istədiklərini edirlər, öz nə tər idarə edirlər, özünün işlerini ne tarih istediği kimi idare edirlər. Yani özleri hamısıdır, idarəni qururlar, elə də özləri üçün idare edirlər. Elə bil ki, bunlara o vaxtdan verilir ki, elə bu sizin ömrü boyu, bu sizinkidir bu idare. Gedir, neysin siz edin? Deyil. Onlar hakkında Allah'a şükür, prezidentimiz elə bir program hazırlar, onların hakkında hansısa bir tədbirlər görüləcək. Kim işləyirsə, onlar işləyəcək. Kim işləmirsə, onlar dövlət tərəfinə cəzalandırılacaq. Bugünkü gündə məsələ məmurlarımız var, evdən çıxır işinə gəlir ki, deyil görür, nə var evdən. Amma bizim həqiqətən də saf məmurlarımız var, vətən üçün, bu xalq üçün canını qoyan məmurlarımız deyir ki, gedən onların hansısa bir problemi var da, heç olmasa onların sosial problemlərinə kəmərlik göstərək. Cənab Ali Başkomandan, biz sizin ətrafınızdayıq, biz sizə lazımı dəstəyi Respublikada veririk və verəcəyik. Bizdən sizi heç kim narazı sala bilməz. Məmurlar var ki, narazı salmaq istəyirlər, amma bizi heç bir qüvvə sizdən narazı sala bilməz. Allah canınızı sağ eləsin, sizin işinizdən müvəqqəti razı verirəm. Mən bu günləri Ehtiram qardaşlarla danışmaq istəyirəm. 93-94-cü illərdə bu insan, bu Azərbaycan Respublikasının bütövlüyü onda döyüşüb, canını qoyub. Bugünkü gündə bizim təşkilatın üzvüdür və ona həmişə biz istəyirik ki, dəstək olaq və dəstək olacaq. Çünki o həqiqətən Azərbaycan Respublikası uğrunda gedən döyüşlərdə həqiqətən döyüşür, canını qoyur, gözümüzün qabağında döyüşür. Elə bir insanlara həmişə hörmət eləmək lazımdır. İctimaiyyətdən tutmuş, məmurlardan tutmuş, yuxarı səviyyədə oturanlara kimi elə bir döyüşən oğlanların hər birinə köməli eləmək lazımdır və onların hörmət eləmək lazımdır. Bugünkü gündə ölkə başçısı İlham Əliyev prezidentimiz deyir ki, müharibə iştirakçılarına əlillərə, şəhid aralarına hörmət edir. Hansısa bir müəssisə rəhbəri, hansısa bir idarə məsulu, hansısa bir məmur əgər onları incidirsə, şəxsən deyir, mən prezident kimi deyirəm, onlara olmaz, o elə hərəkətləri eləməyin onlara qarşı. Kim eləyərsə, müharibə iştirakçılarına, əlillər, şəhidlərə qarşı, hansısa bir neqativ hərəkətləri eləyərsə, onlar prezident tərəfindən cəzalandırılacaq. Mən bu qədər xahiş edirəm cənab prezident. Sizdən xahiş edirəm, bugünkü gündə bir də xahiş edirəm ki, bizim döyüşüb gələn müharibə iştirakçılarına qısasın verilməsinə görə lazımı orqanlara göstəriş verəsin. Sağ olun. İndi mən istəyərdim bir mübariz mənimdə öz fikri desin. Bizim təşkilat işlərində veteranlar birinci sədrin mavirindir, birinci mavirindir. Çox əziyyət olub. Bu təşkilatın yaradılmasında çox əziyyət çəkib və bugünkü gündə də sağ olsun ki, yenə də bizim yanımıza. Bu arada mən xahiş edirəm, siz də öz sözünüzü deyəsiniz, müharibə iştirakçılarına əlaqədir. Salam edirəm, hörmətli dinləyicilərimiz, hörmətli veteranlarla bağlanan bizlərə öz qayğısını, öz səmərəsini göstərmək istəyən bütün izləyicilərimizə mənim müraciətim bundan ibarətdir ki, aslında bizim veteranlar cəmiyyəti, Azərbaycan Vətən Müharibəsi Veteranları İctimai Birliyinin sadəcə özünü öz qayğı qoyduğunu şəxsi təşəbbüsü ilə bizlərə yerlərdə tapşırıq verdi ki, müharibə veteranlarının statusu almasalar belə bütün o müharibə iştirakçılarını bizim cəmiyyətdə qəbul edir. Bunun əsas məqsədi nədən ibarətdir, mən onu deyim. Birincisi, biz bura gələn bütün o müharibə iştirakçılarının biz olan hər birinə etdikləri bu şanlı hərəkətin, bu şanlı zəfərin nə qədər dəyəri olduğunu izah edədik və onlar da əslində, onların bir sənətləri ilə maraqlandıq. Bütün o sənətlərində, hərbi biletlərində nə ki qeydiyyətlər var, başqa nə sənətlər var, çatışmazlıqlar bizə də kömək etdik ki, onların bərpa eləsinlər.
İkincisi de biz hem o veteranlara bir böyle büyük kardeş kimi, bir kardeş kimi yanaştık ki, bazı problemlerimiz, bazı bildiğimiz sosyal meselelerimiz olursa, cennet sizin arkanızda yeteri kadar dayanacağız. Sadece olarak bu hüquqi meseleler, yani haklı meselelerinde bu cennet, hemen bu iştirakçıların sosyal meselelerini halledir. Ve biz aynı zamanda hem o gençlerimiz ki var idi, müharibə Avru havasından gelmişlerdi, haberin bazı keşmekeşli hanlarının tersinden çıkabilirlerdi. Biz bu keçen bölgelerinde on adamları olduk ki, onları böyle deyik, daha sosyal hayata kaytarabildik. Yani onların psikoloji durumunu da yardabildik, böyle deyik, demek mümkünse. Ama bu aynı zamanda ona göre bu cemiyetin üzü olmalıdır ki bunlar, her hazırda biz onları böyle deyik, daha silahbaşımız, kimi kıymetlendiririk. Biz hemen o silah başlarımıza öz gayetimizi asmışız. Onlara kömür olarak dediğim kimi bütün bu kurban ötmesinin varlığının hansı tarifleri var onları da izah edirik. Ve şehitler kurbanının mütamadi şekilde biz hemen mütamadan hemen iştirakçılarla ziyaret edirik. Aslında hürmetli dinleyicilerimiz bu müraciətimin bir əsas səbəbi də ondan ibarət ki, bizim bu müharibə iştirakçıları nə qədər də müharibə iştirakçısı olduq, döyüşü qadrqalarını görmüşlərsə də, hörmətli yalakları oradan biz çox xahiş edirik ki, həmin bu iştirakçıların müharibə veteranı statusu verilsin. Ona görə ki, müharibə veteranı statusunu var, haqq biliblər və bu statusdan istifadə edərək də müharibə veteranları haqqında olan bütün qadrqalının tərəfləri onlara tətbiq olsun. En azından iş yerlerinde bunlara gayrimen yanaştırırsın. Aynı zamanda bunların emeği hakkına tersi edilir. Başka meseleler ve muhabbet veteranlar hakkında olan meseleler bunlara tepki olsun. Biz ümit varız ki bu dediğim gibi hem iştirakçıların muhabbet veteranı statüsü yakın zamanda dahil bulunacak. Aynı zamanda burada muhabbet esas bizim bu iştirakçılarımızın, muhabbet iştirakçılarımızın gençler olduğu için, hayatta təzə qədəm bastıkları için, eyni zamanda o qanlı qədalı döyüşleri olduğunla onun içine çıxdıkları için onlara biz daha başka bir dəstəklər, yani en azından rifah dəstəyi, iş dəstəyi vermək istərdik ki, biz əlaqədar təşkilatlardan onu da xahiş edərdik ki, həmin bu müharibə iştirakçılarının işinlə maraqlansınlar. Bəzilər əksəriyyəti işsizdir, əksəriyyəti belə deyək də subaydır, ailə qurmayıb, onlara dəstək olmaq üçün nə qayğı lazımsa, Ələbələr təşkilatlarına biz bu işləri görməyə hazırıq. İstənilən müraciətə, istənilən təşkilatı səbəblərə, hansı orqan olsun müraciət lazımsa biz bunları dəstək etməyə həmişə hazır olmuşuq və hazırıq. Çıxışının sonunda onu demək istəyirəm ki, biz həqiqətən bu 44 günlük müharibədə iştirak edən bütün bu iştirakçılarımıza, birincisi şəhidlərimizə Allahdan rəhmət diləyirik, onların valideynlərinə öyrədik daha. Dərin yüzünün başsağlığı verdik. Bax, onları qeyd etmək istəyirik. İkimiz də ki, o müharibə iştirakçılarının hamısını biz bağımıza basırıq. Çox böyük işlər görürüklər və bizim demək mümkünsə başladığımız işləri onlar davam edir və son zəfəri artıq əldə eləmişik. Və buna görə də bizim bu müraciətimizi çox xahiş edirdim. Ələqəli təşkilatlar maraqlansınlar və bizim haqlı olaraq olan bu tərəflərimizi müharibə iştirakçılarımız üçün tətbiq etsinlər. Beləliklə, mən çıxışımı sonlandıram və məni dinləyən üçün dinləyənlərə öz təşəkkürümü, minnətlərimi bildirirəm. Sağ olun, gəlin görüşlərə qədər. Bir dənə də mən bir şey əlavə edeyim, görəm. Azərbaycan Respublikasının prezidentinin fərmanı var, veteranlar ərlər şərtlər haqqında ki, növbədən kənar olur. Hansısa bir nəsə olarsa, orada növbədən kənar olur. Mərkəzi xəstəxanada demək olar ki, o vaxtı biz bu məsələni könül doktorundan qaldırmışdır, könül doktorun məsələsini ki, yəni ki, bu müharibə iştirakçıları, ərlər, veteranlar, şəhid ərlər növbədən kənar olsunlar. Və elə bir dənə də elan yazıb yapışdırmışlar, şöbə müdürlərinin qapılarının ağzına yapışdırmışlar ki, bu insanlar, bu imtiyazlı insanlar, prezident fərman verir ki, bunlar növbədən kənardır. Və onlar əməl olurdular. Bir müddət əməl olurdular, sonra bir də o məsələni dayandırdılar. Məsələn, Kərimov Eldar doktora mən zəng edirəm ki, yaxşı, o qapılardan işləyəm, bax, bunlar nəyə görə götürülür, bu İranlar nəyə görə çıxarır? Çünki gedirlər 30 nəfər, 40 nəfər növbədə adam olanlar, bir dənə müharibə işlərçisi olanlar ki, mən müharibə işlərçiyəm, mən
növbədən kənara, deyirlər ki, bu da yazılmıyor. Ona görə də mən xahiş edirəm, Kərimov Eldar doktordan xahiş edirəm ki, otaqlarda yatmasınlar, yəni bu işlərlə məşğul olsunlar və göstəriş versin ki, baş həkim kimi şöbə müdürlərinin qapılarının ağzına həmən o şəhid ailəsi, müharibə əlili, müharibə veteranı növbədən kənardır. O elanlar ona yapışdırılsın. Çünki mən özümüzdə polisiyaya gedəndə, hansı ki elə bir ki, mühafizə yaradıqlar orada, 8-ci sinifi qutarıq iş qanunu bilməyən mühafizəçilər orada dururlar. Biz hansı ki növbədən gedəndə ki, biz prezidentin fərmanıyla növbədən kənarı, bizə deyir ki, gelin növbədə dönür. İşte biz elə bir, biz bilmirik. Yəni o qanunu bilmirlər. Elə kimisə gəlib orada götürüb, o məqləmələrdə yığıblar ona mühafizəsi kimi, onlar da nə istəyirlər, onda o deyirlər. Deyəndə ki, sən niyə belirsən, deyirlər, yuxarıdan göstəriş var. Yuxarıdan Eldar doktor mənə göstəriş verir ki, sən bunu verir. Belə olmaz, deyə mən xahiş edirəm. Eldar doktor yəqin ki, sosial şəbəkələrdə buna baxacaq. Mən sizdən xahiş edirəm ki, o, siz şöbə müdürlərinizi yığasınız və göstəriş verəsiniz ki, müharibə iştirakçısı, müharibə əlili şəhid arası, növbədən kənardır. Və onlar da özlərində məsuliyyət hiss eləsinlər ki, bu imtiyazlı insanlar növbədən kənardır. Mən sizdən xahiş edirəm, Eldar doktor, o şöbə müdürlərinizə göstəriş verir ki, o elanları oradan asınlar. Sağ olun, var olun, sənab prezident, biz müharibə iştirakçısı kimi bütün təşkilat, veteranlar birliyi sizin ətrafınıza, sizin verdiyiniz fərmanları, verdiyiniz qanunlar bizim üçün qanundur və biz də o qanunlarla veteranlar birliyi idarə edirik. Sağ olun, Allah sizə dəyməsin, sizə təşəkkür edirəm. Ki bizə veteranlar birliyinə, veteranlara, əlillərə, şəhidlərə bu boyda köməklik göstərsiniz, respublika. Sağ olun, Allah sizə dəyməsin. Mən ilk öncə Natiq müəllim başda olmaq şərtilə sizi salamlayıram və mən özüm Veteranlar Cəmiyyətinin birliyinin üzvüyəm. Abbasov Ehtiram Mikayloğlu 92-ci ildə Azərbaycan Respublikasının ərazi bütövlüyü uğruna gedən döyüşlərə qoşulmuşam və 92-ci illərdə Laçın Şuşa döyüşlərində iştirak eləmişəm. Başdan çox güclü kontuziya almışam və 93-cü ildə gedib Səməşq adına qoşulda yatmışam. Malicəmi tam sağalmamış, yenidən bir də döyüş bölgəsinə qayıtmışam və 93-cü ildə Ağdərə uğruna gedən döyüşlərdə iştirak etmişəm və orada yenə hərbi maşınımız vurulub və orada başdan çox güclü kəllə-beyin travması almışam və Tərtər qospitalında 243 sayılı qospitalında malicəmi tam sağalmamış, malicə olun tam sağalmamış, yenidən bir də döyüş bölgəsinə qayıtmışam və Ali Başkomandanımız hansı ATKS əmri verən günə qədər də döyüş bölgəsində olmuşam və mən hal-hazırda bu veteranlar cəmiyyətinin üzvüyəm və sağ olsun Natiq müəllimi, bütün veteranların, 2-ci Qarabağda gələn uşaqların hamısını yığır bura və onlara hamısını, hansı ki işsizdir, onları işlə təmirləməyə köməkli eləyir. Buna görə də Natiq müəllimə və Ali Başkomandanımız İlham Heydərov Əliyev canlarına çox minnətdarımı bildirirəm. Biz həmişə onunla fəxr edirik. O çox gözəl çıxışlar edir. Hansı ki mən onun çıxışlarına qulaq asmışam. Bizə qarşı təcavüz göstərən dövlətlərə tərcüməsiz öz dilində onların hamısının yerini oturdu və mən ona görə də Ali Başkomandanımızdan fəxr edirəm və yerdə şəhidlərimizə Allah rəhmət eləsin deyirəm, qazilərimizə şəfa dinləyirəm və iştirakçılarımıza bir daha başda Natiq müəllim olmaq şərtilə hamısına köməkli arzulayıram, onların hər bir qayğısına kömək durur. Və bir də onu xahiş eləmək istəyirəm ki, biz veteranlar, Qarabağ əlilləri Balinsaya gedərkən orada bizə çox incidirlər. Ali Başkomandanımız dəfələrlə televizora çıxış edir ki, sizdən xahiş edirəm məmurlar, doktorlar, bizim Qarabağ veteranlarımız, şəhid ailələrimizi, qazilərimizi incitməyin, onların təmənnası işini açırın və növbədən kənar onları yola salın. Ancaq bunların o qədər də baxan yoxdur. Deyirlər ki, divara yazılmır ki, biz sizi buraxaq. Xahiş edirəm. Doktorlarımızdan, Eldar həkimdən belə şeylər yığışdırsınlar və qazilərin, veteranların, şəhid ailələrinin qayğılarına baxsınlar. Bizim də ona görə də qəlbimizdə açılar və ürəkli sözümüz deyə bilərik. Mən çıxışımda bir də Ali Başkomandanımıza, İlham Heydərov Əliyev cənablarına bir kuplet sözüm var Ali Başkomandanı. Əzizlə biz gələk, gün doğsun biz gələk.
Görüm Ali Başkamandan, İlham Heydaroğlu Elyeh Cenapları, sizin 100 yaşınız olsun, sizin 100 yaşa Qarabağı Ermeni faşistlerine azad edilen zabitlerle, dövüşçülerle biz gelelim. Sağ olun, teşekkür ederim. Allah size değmesin.